Salamu alaykum dəyərli şagirdlər. Kimya 7-ci sinif kitabında olan sax maddələr və qarışıqlar mövzusundakı tapşırığın video həllinə baxaq. Deməli, birincisi verilmiş qarışıqları hansı üsullarla ayırmaq olar? Birinci bizə deməli verilibdi dəmir və kükürd qarışığı. Dəyərli şagirdlər, dəmirlə kükürd qarışığına maqnitlə təsir edəndə dəmir maqnitə cazib olunacaq, ayrılacaq. Küksə maqnitə cazib olunmayacaq. Deməli, birincisini maqnitlə ayırmış olduq. İkinci qarışığımız xörək duzu və su. Xörək duzu ilə suyun qarışığını buxarlandırdıqda su gedəcək, yerdə qalacaq xörək duzu. Deməli bunu buxarlandırma ilə ayırmaq olar. Buxarlandırma. Sonram etil spirt ilə su. Etil spirt ilə suyu ayırmaq üçün biz distillə metodundan istifadə eləyəcəyik. Distilə metodu qaynama temperaturları fərqli olan iki mayeni ayırmaq üçün tətbiq olunurdu. Ə, və bu zaman ə, deməli etil spirti qaynama temperaturu aşağı deyə birinci uçub yəni yerdə qalacaq su. Deməli bu metod distillə metodudur. Distil eyni zamanda bəzi qazları da bir-birindən ayırmaq üçün tətbiq olunan metoddur. Sorum ikinci tapşırıq deyir ki, aşağıdakı qarışıqlara misallar göstərin. Deməli, A bəndində verilib ki, bəhk maddənin mayədə qarışıq olsun. Bəhk maddənin mayədə qarışıq ola bilər, həll olsun, ola bilər həll olmasın. E, həll olana nümunə olaraq deyir ki, şəkərlə suu göstərməyolar. Şəkər + su. Bu həll olan bəhk maddənin mayədə qarışığıdır. Belə ola bilər olsun, deyir ki, kükürt e, su. Kükürt tozu ilə Suyu əgər qarışıq qarışdırsa, bu da həll olmayan bir qarışıq əmələ gətirəcək. Sonra B-də bizə deyir ki, bək maddənin bək maddədə qarışıq olsun. Bu da e, ola bilər ki, dəmir tozu ilə dəmir tozu ilə şurtozunun qarışıqı olsun. C-də deyir ki, qazın mayədə qarışıqı. Bu qazlı sular buna nümunə ola bilər. Qazlı su. E, yəni karbon qazı ilə suyun qarışığıdır, o qazlı sular. E, karbon qazı ilə suyun qarışığı. Sonra mayenin mayədə qarışığı. Məsələn, su + spirt. Bu həll olan maye-maye qarışığıdır. Bir də həll olmayan maye-maye qarışığı. Su + diki yağ olsun, yəni bitki yağından söhbət edirik. Su + bitki yağı. Bu da oldu mayenin mayədə qarışığı. Sonra 3-cü tapşırıq. Bizə deyir ki, nöqtələrin yerinə buraxılmış sözləri müvafiq olaraq seçib yazın. Buraxılmış sözləri də nədir? Mayedən ayırıcı qıfla, süzməklə, buxarlandırmaqla. 1-ci A variantında. Bir-birində həll olmayan mayeləri ayırıcı qıfla ayırmaq olar. Yəni bura ayırıcı qıf uyğun gələcək. B-də buxarlanma ilə bərk maddələri mayedən ayırmaq olar. Yəni bura mayedən söz uyğun gələcək. Sonra mayedə həll olan qazı, mayedə həll olan qazı da biz buxarlandırma ilə ayıra bilərik. Buna da buxarlandırma b uyğun gələcək. Mayeni, onda həll olmayan bək maddədən, həll olmayan desə də, deməli süzmə ilə ayırmaq lazım olacaq. Burada süzmə uyğun gəldi. 4-cü F şəraitində suyu gil və qumdan necə təmizləmək olar? Təəssüratlar su süzməklə təmizləmək olar. Deyək ki, məsələn bir qıf götürə bilərik. O qıfın içərisinə biz e, bir süzgəc kağızı qoya bilərik. Əgər F şəratidirsə, süzgəc kağızının əvəzinə salfet və ya pambıq falan istifadə eləmək olar. Suyu süzəcək, e, deməli həm o pambıq və ya salfet. Belədir, belə bir şey hazırlaya bilərik. Bax, bir dənə qıf götürdük. Bu qıfın içərinə bir salfet yerləşdirə bilərəm və ya bura çoxlu pambıq düzəvləri, pambıq topları düzə bilərik. Su ilə, eee, qum, gil qarışığı əlavə edəndə bura qum, gil pambıq topları tərəfindən tutub saxlanılacaq, su da aşağıya doğru süzülməyə başlayacaq. Belə bir şeyi evdə tətbiq etmək olar. 5-ci sual hansı suda daha çox sayda eee Deməli qarışıq var. Fikirlərinizi əsaslandırın. Birincisi çayın suyu, sonra yağış suyu, bir də məişətdə işlədilən su. Eee dəyərlər əslində bu tipli suallarda bir balaca yəni e, qeyri-dəqiqlik var. Niyə görə? E, deməli bu e, təbii ki zonadan daxil olan bir şeydir. Ölkənin özündən daxil olan bir şeydir. Məsəl üçün deyirəm çay suyu, çay suyu adətən e, təmiz su olur çünki mələşəni bulaqlardan alır adətən və düzdür mineral bulaqlar olur və bulaqların içərisində çoxlu miqdarda bunun içərisində mineral maddələr olur çoxlu minerallar olur yağış suyu əslində yağış suyu bunların içərisində ən təmiz su hesab olunmalı idi çünki yağış suyu Deməli, e, yer kürəsində olan su buxarlanır. Həmin buxarlar da sonra gedib buludların tərkibində toplanır və o buludlarda da mayeyə çevrilir, təzədən yerə qaytarılır. Yəni normalda ən təmiz su e, sanki belə deyim də buxarlanmış sudu təzədən kondensləşmə, ən təmiz su normalda yağış suyu olmalı idi. Sadəcə indi e, belə deyək, ekoloji problemlər var. Yəni atmosfer ə e, kifayət qədər zəhərli qazlarla çirklənibdi və həmin yağış suyu o zəhərli qazları özündə həll edir və müxtəlif turşular şəklində yerə qayıdır. Yəni yağış suyu indi əvvəlki qədər təmiz deyil. Amma yəni bunların içərisinə ən təmizi yağış suyu hesab olunacaq. Sonra məişətdə işləndən suda, məişətdə işləndən suda bacardığı qədər e, zərərli maddələrdən zərərsizləşdirilir, sonra göndərilir bizə. Amma yenə də onların içərisində Məyyən qədər minerallar qalır, müəyyən qədər əlavə qalıqlar qalır. Deməli belə çıxır. Buların içində ən təmiz su, ən təmiz su, deməli yağış suyudur. Sonram ondan bir balaca az təmiz, məişətdə işlədilən sudu, çünki bacardıq qədər bu təmizlənmiş sudur. Mən az təmiz buna deyirəm. Az təmiz. Çayın suyu isə daha az təmizdir. Daha az təmiz. Deməli, qısası ən təmizisi burada yağışın suyu hesab oluna bilər. Dəyərçilər, diqqətinizə görə təşəkkürlər.